1763-cü ildə Londonun kitab mağazalarından birində iki nəfər üz-üzə gəlir. Onlardan biri İngiltərəli şair və ədəbi tənqidçi Samuel Johnson, o biri isə Şotlandiyalı yazıcı James Boswell idi. Bu görüşün tarixdə heç bir izi qalmaya da bilərdi. Ancaq həmin görüşdə Samuel Johnsonun fikirləri James Boswell-i o qədər maraqlandırdı ki, bu maraq sonradan onların daha sıx təmasına və son nəticədə kifayət qədər maraqlı insan olan və çağdaşlarının dünya görüşünə, fəlsəfəsinə təsir gücünə görə dövrünün Voltaire-i adlandırılan Samuel Johnsonun iki tomluq biografiyasının yazılması ilə nəticələndi. Bu iki tom üzərində düz 28 il işləyən isə James Boswell idi. Samuel Johnsonun həyatı bioqrafik əsəri 1791-ci ildə işıq üzü gördü və o gündən bu günə də ən dahiyana bioqrafik əsər statusunu qoruyub saxlayır. Bu əsər adi bioqrafçılığı yeni bir mərtəbəyə qaldıraraq onun yazıcılığın ayrıca və yüksək bir janrına çevirdi. Elə buna görə də bugün Beynəlxalq Bioqraflar Günü. Dünyanın ən böyük bioqrafik əsərinin həsr edildiyi Samuel Johnsonun doğum günündə hər ilin 16 may tarixində qeyd edilir. Beləliklə 16 may tarixi bütün dünyada bioqrafların peşə bayramıdır. Bioqraflar sözü özü iki qədim Yunan sözünün, həyat və yazıram sözlərinin birləşməsindən əmələ gəlib. Biz isə bu gündə sizlərə elə bir ömür yaşamağı arzu edirik ki, nə zamansa kimsə sizin də həyatınızı araşdırmaq, yazmaq fikrinə düşsə, nəvə nəticələriniz utanc yox, ancaq qürur duyulacaq bir həyat yazısı görsünlər. Qürur duyulacaq bir həyat yazısı, insanın özündən sonra qoyub gedəcəyi ən önəmli irs də elə budur.